Ay salam aleyküm. Ben sana kardeş bu tezelde ne arzulayabilirim? Ben sana ancak hoşbəxtlik, can sağlığı arzulayabilirim. Bilirsen de mende bahalı arzular yoktu Bratjenik. Bu xoruz ilinde ben sana sidqi ürəkdən denene 12 ay ərzində her ay bir tay un arzulayıram. Bol bol makaron, qəşəng soğança arzulayıram dayoğlu. Bir de Xudavənd aləmi yetirsin bir dənə acı ketçup üstünə vurup yiyəsən. Mən sana yalandan deyim ki, kavaf, pul, Cadillac eskalat, bahalı ev. Bilirsən dayıoğlu, nisiyə arzularla mənim aram yok deyir, sənin başına dönüm. Sən bilirsən ki, kardeşin səmimidir, nədir odur. Başa düşsən, Bratjenik. Öpürəm. Allah çörəyini bol eləsin, ununu bol eləsin, makaronunu bol eləsin. 2017-ni də bitəri yola verək. Xoruz ilidir, moruz ilidir, bilmirəm. Onsuz da gene bıddan mıddan başımızı girəliyəcəyik. Bizdə xoruz, moruz boş söhbətdir. Öpürəm qardaşım, pozdravləyu, sınovum, qodum, öptüm qadam. Her yeni il başka bir güzellikti. Bu yıl size öyle gelsin ki geçmişteki bütün illerinizi, pis günlerinizi unutasınız. Bu yıl bütün günler yüzünüze gülsün. Ailenizle birlikte bol ruzi bereketle, güler yüzle, sevdiklerinizle birlikte yeni iller, neçe bile yeni iller geldedesiniz. Yeni iliniz mübarek, öpürem hamınızı.